Kür-Amurda baş verən bu hadisə öz dəhşəti ilə insanları heyrətləndirməklə yanaşı, həm də biraz düşündürdü. Axı o cür silahlar haradan və necə əldə olunmuşdu ki, 7 canı birdən aldı. Elə əməkdaşımız Ruslan Eldaroğlu da vətəndaşlarda bu kimi silahların haradan əldə olunduğunu araşdırmağa çalışıb. Qarşıda bir kimi köyünün var. Ayağı böbrelerini böyünü ağrıdı. Başını böyünü bakar. Pistendi. Odlu silah ve ondan istifadə. Her bir insanın maraq dairəsində olan silahlar ve onu elde edip saxlama kimi hallara tez-tez rast gəlmək olar. Ölkənin kriminogen durumunu pozan hadiselerin içerisinde silahlı insidentlerin de özünə məxsus yeri var. Daxili İşlər Nazirliyinin bu ilin 6 ayla bağlı açıqladığı statistikada da silahlı şəxslər ve qanunsuz odlu silah saxlama ile bağlı məlumatlar yer alıb. Nazirliyin açıqlamasında göstərilir ki, yanvar-iyun aylarında qanunsuz olarak odlu silah saxlama ve daşıma ile bağlı 71 nəfər saxlanılarak cinayet məsuliyyatını cəlb edilir. Gece vaxtı şəxs adı üstəsindən aşağı düşəndə zibilliyin aldı ayağını yurdun parakolu fincində ağır bir şey var ki götürün baxın yürümüş silahdır. Apardım mənim deyik istəyirəyim. Odlu silahla saxlanılan şəxslərin böyük əksəriyyəti bu gənc kimi eyni sözlər işlədir. Ya zibillikdən, ya da qəbristanlıqdan tapdığını deyir. Bəs bu silahlar əhalidə hardandır? Sabiq polis rəisi Mahmud Əcəyevin sözlərinə görə Sovetlər Birliyi dağıldığı bir vaxtda Rus qoşunları ölkəni tərk etdikdə hərbi birləşmələrdə olan silahlar nizamlı şəkildə təhvil verilmədi. Nəticədə də müəyyən miqdarda silah, sursat, eləcə də partlayıcı maddələr mülkü vətəndaşların əlinə keçdi. Digər səbəb isə Birinci Qarabağ müharibəsidir. Bu müharibələr sonradan dayansa da, atəşkəs elan olunsa da, yəni ki, batalyonlar var, özlü müdafiə batalyonları. Onlar da bir növ sifarına vat olundu, dağıldı və həmin müharibə gedən bölgələrdəki əhalinin əlində və həmin o batalyonda iştirakçıların onun yaxınlarının əlində çoxlu oldu, silah oldu. 1995-97-ci illərdə vətəndaşlarda olan silah sursatların yığılması ilə bağlı silsilə tədbirlər keçirilsə də, nədənsə sonradan bu işə maraq azalıb. Həmin müddət ərzində hətta ölkə əhalisinin böyük qismi könüllü olaraq silahlarının hüquq mühafizə orqanlarına təhvil veriblər. Bəs indi nə etməli? Sabiq polkovnikin fikrincə bunun üçün maarifləndirici işlər aparılmalıdır. Əhali arasında müəyyən hüquq maarifləndirmə işi aparmaq lazımdır ki, saxlamayın, verin. Əgər ov silahıdırsə da, qanlı şəkildə onun icazəsi varsa istifadə edə bilərsənsə də müəyyən sənədləşdirin, sənədlərini alın. İnsanlarda biraz hardansa hüquq mühafizə orqanlarına, xüsusilə polisdən qorxu var, qorxu hissi var. Var, elə hallar olur, hətta təcrübədə də rast gəlinir ki, evində silahı var, təhvil vermək istəyir, qorxusundan təhvil verə bilmir ki, verilən birdən məni çəksevirə sarıq. 92-ci gündə Qubatçıdan qaçqın gələn vaxtında bizə orada bir qohum adam olub. O gələndə, orada mənim Allah, rəhmədən rəhmətə gedib, Allah rəhmət eləsin, bizim mənim böyük qardaşımla, onlar Osman onun şeyləri gətirib ona vermişdi. O da 2002-ci ildə məlumat ki, bunu saxla, gəlib götürəcək. Odur ki, evinizdə qanunsuz saxladığınız odlu silah varsa, onu təhvil versəniz yaxşı olar. Yoxsa ya özünüzə, ya da yaxınlarınıza ziyan vermiş olarsınız.